Bir də görərsən ki, qəti alınmır. Səni gecələrin zülməti çəkər. Dodağın bir öpüş həsrəti çəkər. Yanar dodağında bir dodaq yeri. Allah belə mən ölü səndəki diri. Qabları yuyarsan, çörək alarsan. Görərsən, könlünün simit ağrımdır. Amma bilməzsən ki, niyə yarımsan. Bilməzsən, evində nəyin yarımdır. Könlünə qəfil bir qayıtmaq düşər. Birdən başlayarsan lap darıxmağa. Dönərsən gəldiyin yola baxmağa. Qəhər boğazında ilişər qalar. Dönüb görərsən ki, divardı yollar. Dönüb görərsən ki, yol çıxıb gedib.